Mən Telmanam. 70 yaşım olacaq. Burada Qubadlı rayonunun Qarağası kəndidir. Yuxularımda həmişə buraları firavan görmüşdüm. Mən inanmırdım belə ola. Amma gəlib həqiqəti görəndən sonra gördüm ki, deməyəsən yuxularımız Çində ölmüş da, yuxuymuş. Bugün 150 gündür ki, mülkətdə tək yaşayıram. Bura Qubadlı rayonunun Qara Ağaclı kəndidir. Həkəri çayının sol sahilində yerləşir. Bu bərşatla Həkəri bu Qubadlıya böyük gözəlliklər verir. Qabaqlar bu çaydan bir çox çimmişik, cavan vaxtı, uşaq vaxtı. İndi də hər gün gəzə-gəzə gəlirəm çayın qırağına. Qəşək yuyunuram, əlimi yuyuram, üzümü yuyuram. Oturam çayın qırağında bir daşın üstündə. Bütün keçmiş gəlir xəyalımdan keçir. Mülkətdə filan kəslər olur, kimlər olur, kimlər olur. Bura kimin evidir, bura kimin evidir. Tək adamam da oturub oradan ancaq dalıram öz fikrimə. Onunla bəlkə də biraz özümə təsəlli tapıram. Bu kənd balaca kənd idi. 30 ev olub cəmisi bu kənddə. Sonradan biz gənclər artırıb eləmişdik 47 ev. Bu kənddə cəmisi 47 ev olubdur. Oturduğumuz bax bu yer kəndin ən hündür yerlərindən biridir. Kənddə gördüyünüz kimi kəndlik qalmayıb. Hamısını qəsbkarlar dağıdıblar, uçurublar, kənd yoxdur. Vallahi vətəndir da, nə bilim, bu 47 evdən yeganə mənəm ki, budur 5 aydır gəlib tək qalıram burada. Bizdən yuxarı orada Qaracallı kəndi var. Sovetliyimiz Qaracallı olub. Elə bir ki, 5 kənd bir sovetlik olubdur. Bizim hamımız bir ailə kimi olmuşuq. Bizim kənddə toy olub, o kəndlərin hamısı yığışıb bizə. Onlarda toy olub, biz yığışmış olub. Bizim toylar çox təmtəraqlı keçir. Kəndlərdə o vaxtı bir qadirlər vardı. Rəhmətli atakşi vardı bizdə. Deyirlər atakşi. Toydu kəndə. Dəvət elə gəlsinlər toya. Yığışardıq, gedərdik toya, yeyərdik, içərdik, pul söhbəti yox idi. Bizlərdə pul söhbəti olmuyor. Bizlərdə o vaxtı mağazin çörəyi olmuyor. Bizim tərəkəmə cəmaatı kimi saç çörəyi pişmişik, yuxa çörəyi deyil. Yuxa çörəyi olub, 4 yuxuya bir büküm demişik. Hər ev ölü yəsinə 10 büküm çörək vermişik, yardım eləmişik ki, qəfil hüzürü düşübdü, onu çörək pişirə bilmir. İstəyir toyumuzda, istəyir vayımızda yaxşı adət-ənənələrimiz olub. Kəndimiz yaxşı dolanıb, bir-birlərinə mehriban olub. Bozat səni səhtəvlədə bağlarım. Bozat səni səhtəvlədə bağlarım. An içirəm səni. Məhmər çullara, ay balam çullara. Burada gördüyün yuxuların əksəriyyəti keçmiş gəncliyimi görürəm. Bu dərəni, təpəni, bu eli, obanı, kəndi, atamı, babamı, qəbirsanlığımızı, evimizi. 30 ildə buranın yeməyinin dadı mənim damağımdan çıxmıyor. Məsələn, meyvə... Hansı regionundan nə alırsan, nə gətirsən, gətir, bu torpağın kimi verir. Bizim bu torpaqların
istəyir meyvəsinin, istəyir qoyun gedib otlayardı onun ətinin, mal gedib otlayardı onun südünün, onun qatığının, pendirinin, yağının, dadın. Nə bilim, bəlkə də vətəndi mahiyyə ilə gəlir, amma başqa yerdə mən görməmişəm. Uşaqlı xatirələr çoxdur. Yerlənəcək asardıq, qızdı, oğlanlı. Hamımız oradan yerlənərdi. Ən çox yadıma düşən Noruz bayramlarıdır. Noruz bayramlarında bizlərdə torba atdı deyirdik. Qapılara gedib torba atardıq. Səhər nə bilim görərdin ki, qızlar gedirlər su üstündə bəxt sınamağa. Gecələr dövran deyirdik. Gecələr yatmazdıq, yığışardıq. Damlar vardı bizim kətdə, qədimi damlar. Yoxşardıq o damlara qızdı, oğlanı, aşlad bişirərdi, kimin nəyə gücü çatırsa. Gecəni səhərəcən yatmazdı. Aşıqlar gəlib, nağıllar deyibdi, dastanlar deyib, cəmaat hamısı qulaq asır. Hamısı da bizim üçün xatirədir. Laçın, Şuşa işğal olunandan sonra biz qaldıq biraz çətin vəziyyətdə. Bizi bu Cəbrailin dağ tuması deyilən dağı var. Dağdan ermənilər düşdü, bizim böyük bir kəndimiz var, xanlıq deyilən kənd. Bax, o xanlıqdan aranı kəsdilər. Aranı kəsəndən sonra bizim əhalinin çox hissəsi qaldı mühasirədə. Çox itki verir. Mənim özümün 49 nəfər qohum-əqrabam 1-ci Qarabağ müharibəsində yoxa çıxıbdı. Böyük oğlum onda balaca uşağıdır. Onu da götürdüm, gəldim öz həyətimizə. Mərmi düşdü. Onda hiss elədim ki, bizlə üzbəyiz işıqlı kəndi var, onların qəbirsanlığından atırlar. Mən durdum, uşağı götürdüm, gəldim Saryataq deyilən kənd var. Oradan çıxanda bizi tutdular tankla atəşə, getdik Akaranın körpüsünə. Getdik, gördük ki, cəmaat hamısı yığışıb ora, millət orada. Biz Akaranın körpüsündə başa düşdük ki, kimlər itib, kimlər qalıb, kimlər gəlməyibdir. Çox pis günlər görmüşük. Biz bu boyda evdən, eşikdən, bu qədər var dövlətdən, heç nə apara bilməmişdi. Qaçqınçılıq olub, getmişik Sumqayıtda məskunlaşmışıq. Mən buradan ora bir kerzavoy deyilən sapoq vardı o dövrlərdə. O kerzavoy sapoqla getmişəm. Orada qaynımın evi var, Dursetdə yaşayırdı qaynım. Evi verdi bizə, yığışdıq ora. Bir müddət pis olsa dolandıq qohum əqrəbanın köməyi ilə. Mənim oğlum Qarabağ əhalisidir. Xüsusi təyinatların bir üzvü olub, qisasını da birini itiribdir. Oğlumla əlaqə saxladıq, hardadılar, nədilər. Bir gün də oğlum zəng elədi, dedi ki, öz həyətimizdəyəm. Öz həyətimizdə deyiləndən də sonra arvadın göz yaşı, uşağın göz yaşı, yəni bildik ki, ucu alınır. O sevinci nə bilim, o sevinci nə cür yaşadıqsa ona göydəki Allah bilir. 2022-də oğlum məni gətirdi bura. Birinci dəfə gələndə o qədər beynim dumanlı olur ki, burada olduğuma inanmamışam. İnanmamışam ki, mən 30 ildən sonra gəlib öz evimdə, öz doğma yurdumda olmuşam. Gəldim elimizi, ovamızı ziyarət elədim, baxdım, atamın qəbri buradadır. Getdim atamın qəbrinin üstünə, babamın, nənəmin qəbri buradadır. Qəbirsanlıq düzdür, dağılıbdır, qəbirsanlıq yoxdur. Amma yenə də bir nişana var da. Mənim biraz arı təsərrüfatım var. Bu ildə bizim kənd təsərrüfatı şöbəsindən zəng elədilər ki, əgər istəyirsənsə, arını rayona apara bilərsən. Sağ olsun, elə köməklik elədilər. Gəlmişəm indi burada, təsərrüfatı gətirmişəm öz kəndimə, öz həyətimə, öz qapıma. Burada arımı saxlayıram. Bu arılara gün aşırı baxıram. Öbürünə də baxım. Yəni, kraliçası nə inir bunun? Bunun əsas... Ay, maşallah! Gözəl də qurt qoyur. Bala var burada.
Çok yakışıdır. Ey maşallah maşallah. ...92. ilin avqust ayının 6-sında Laçının Susuzdağ deyilən bir yeri var. Orada biz 12 şəhid vermişik. O 12 şəhidin 8-i bizim bu kətdən olub. Hər gün səhər-səhər bizim burada qəbristanlığımız var. Şəhidlərimiz var, şəhidlər xiyabanımız var. Hər gün səhər-səhər gedib o qəbristanlığı yad edir. Allah qəni-qəni rəhmət eləsin bizim şəhidlərimizə. Qazilərimizə Allah can sağlığı versin. Ali baş komandanımızın Allah ömrün uzun eləsin. Onların hesabınadır ki, bu günləri mən oturmuşum öz həyətimdə. Bu evimi 83-84-cü illərdə özüm öz əlimlə deymişəm. Haradasa 30 yaşımda. Doyunca yaşayamadım, balalarım içində doyunca yatmadım. Şərəfsizlər 30 il mənim evimdə yaşayırlar, gedəndə də evimi yandırıb gediblər. Bu günləri gəlmişəm, uçuq bir damxadır. Bir tərəfindən bir balaca yer düzəltmişəm, bir karafat qoymuşam. Mən elə bilirəm ki, 5 ulduzlu bir oteldə yaşayıram. Çünki vətəndir, vətən. O vətən, o torpaq çəkib gətirib bu il məni bura. Düzdür, kənddə təkən, təhlik pis şeydir, adam təhlikdən çox əziyyət çəkir. Amma hiss edirsən ki, bu evdə, bu vətəndə tək deyilsən. On gündən bir, həftədə bir, 15 gündən bir yoldaşım da gəlir. Gəlir, silir, süpürür, yuyur, təmizləyir, gedir. Həyətimdə bir 40 il bundan qabaq qazdığım quyum var. Su quyusu deyirik də, su quyusu var. Suyumu oradan götürürəm. Yeməyimi, nə bilim, özüm bişirirəm. Bacardığımdan özüm eləyirəm. Çayımı özüm qoyuram. 150 gündür ki, burada tək yaşamışam. Ola bilsin, kimsə deyər, qorxmamısan, neynəməmsən, qurban olum. O göydəki Allah, ikinci də dövlətimiz sağ olsun, ordumuz sağ olsun. Bütün sərhət boyu bizim ordumuza o qədər indi mən arxayınam ki, sərbəst, heç bir qorxusuz, ürküsüz kətdə yaşamışam. Övlətlarıma, nəvələrimə də deyirəm ki, Qubadlının gələcəyi çox parlaq olacaq. Dəmlədiyim bu təzə dəmdən bir istəkan içim, yatım. Amma yuxudan o ümidlə ayılım ki, sabah bu evimə, bu kəndimə, bu elimə, bu obama bir də baxım. Əbir Allah, ey!